Salam, xoş gördük izləyicilər. Hörmətli hüquqşünasımız Fərhad Mehdiyev ilə bərabər ötən ay Azərbaycanda baş verən olayları dəyərləndirəcəyik. Azərbaycanda nələr baş verdi? Bəzi vəzifəli məmurların işdən azad edilməsi, icra başçılarının işdən azad edilməsi, eyni zamanda xarici mətbuatda bəzi nazirlərin və eyni zamanda ex-nazirlərin adına mülklərin ifşa olunması dün keçən deməli həftələrdə, yəni keçən ayda Azərbaycanın, yəni media məkanının əsas gündəm məsələlərinə çevrilmişdi. Bugün biz hörmətli Fərhad bəylə məhz ölkədə bu korrupsiya hallarının mahiyyəti haqqında danışacaq. Gerçəkdən Azərbaycanda kleptokratik hakimiyyət mövcuddur mu? Bax, bu suala hörmətli hüquqşünasımızla bərabər cavab tapmağa çalışacağıq. Fərhad bəy, bir daha xoş gördük. Xoş gördük. Fərhad bəy, gerçəkdən Azərbaycan kleptokratik hakimiyyət adlandırmaq olar mı? Carnegie fondunun hesab etdi, məncə 2015-ci ya da 2016-cı ildə yayınladığı bir məqalə var idi. Orada Orta Asiya Respublikaları, Azərbaycanda vardı həmin məruzənin hesabatının içində. Niyə hökumətin idarə etmə tərzinin, kriptokratik bir idarə etmə tərzini izah olunurdu, rəqəmlərlə göstərilərik. Həqiqətən, ölkədə böyük bizneslərin çoxu oliqarşik qurumlara aiddir. Bunu mən deyə bilərəm əslində, səbəbi niyə, nədən ibarətdir. Ölkədə təbii ki, müəyyən bir daxili istehsalat və iqtisadiyyat olmalıdır. Lakin hökumət bunun müstəqil əllərdə cəmlənməsinə qətiyyən qarşıdır, istəmir. Çünki müstəqil şəxslər, qurumlar, necə deyirsiniz deyin, ona tabi olmayan qurumlar deməkdir. Sabah onunla razı olmayacaq, ona etiraz edə biləcək kütlə və yaxud kəsim deməkdir. Hökumət də bunu təbii ki, istəmir. Tək mərkəzdən idarəçilik həyata keçirilir və hər hansı bir ciddi bir iqtisadi gücün də ortaya çıxmasına qarşıdır. Çünki iqtisadi güclər bir siyasi güclərə dəstək verir. Özü də həmişə bir siyasi iddia ortaya qoya bilər eyni zamanda. Bütün bunların olmaması üçün hökumət heç vaxt imkan verməyib ki, ciddi biznes, iri biznes müstəqil iş adamlarının əlində olsun. Və bu ancaq və ancaq öz tərəfdarlarını və özünə sadiq gördüyü insanların əlində cəmlənməsinə imkan verib. Və bu da çox vaxtsa deyim, qanunsuzluqla müşahidə olunub. Hansı formada? Yəni, baxın, bu sadəcə, məsələn, Kəmaləddin Heydərovun sahib olduğu holdinglər, holding deyim. Burada sadəcə söhbət ona mühit yaratmaqdan ibarət deyildir, məsələn. Söhbət burada haqsız rəqabətdən gedir, iqtisadiyyatın inhisarlaşmasından gedir. Misal verəcəm sizə. Tutaq ki, bizim bildiyimiz laminat parketdə bir anlayış var. Bunlar adətən xaricdən əvvəllər gəlirdi. Lakin Gilan Holding onun istehsalına da buraxmağa başlayandan sonra gömrükdə tır başına əlavə ödənişləri qoydu. Bunlar hamısı qeyri-rəsmi idi. Və o vaxtın qiymətləri hər halda 9 manatı keçmişdi. 10 manatı, 9 manatı keçdi xaricdən gələn mal. Halbuki o daha ucuz gəlirdi. Ucuz gəlirdi. Və Gilan Holding artıq öz malını satmağa başladı. Satmağa öz istehsal etdiyi öz istehsal etdi, yəni. Sırf öz malı satılsın deyə, məsələn, əlavə gömrük xərci gətirirlər ki, şey olsun deyə. Yəni, daxil iqtisadiyyatın dirçəlməsi zəruriyyəti təbii ki, var. Amma bunu siz hər şeyin bahasına etməməlisiniz. Bu şəkildə olmamalıdır bu. Onun hansı şəkildə olmalıdır, mən deyə bilərəm sizə. Şübhəsiz, buyurun. Ola bilsin ki, ölkədə müstəqil şəxslərdən kimisə əlində o ciddi infisə qoymaq üçün sərmayəsi yoxdur. Məsələn, mənə deyirlər ki, Fərhad Mehdiyev, sən danışmağa danışırsan, sən gəlib, məsələn, Bravo Market taşımağa pulun varmı? Mənim yoxumdur, mən sizə açıq deyim. Mən məsələn, və yaxud sən olmasan, dostlarınla birləşib çox ciddi bir investisiya apara bilərsən mi? Yoxumdur, mən onu eləyə bilmərəm. Amma bu işdə bir qayda var, yəni siyasətin etikası var, idarə etmənin etikası var. Əgər bu işə oliqarx girişəcəksə, o buyursun iqtisadi idarəçilikdən çəkilməlidir o adam. O adam olsun biznesmen, özü siyasətdən və idarəçilikdən çəkilsin. Niyə? Çünki siyasətçilər iqtisadiyyatda olduqları vaxt öz mövqələrindən sui-istifadə edirlər. Rəqabət, haqsız rəqabət yaradırlar. Yəni bu iki üstə gəl, iki vur iki, bərabər dörd deyil bir qaydadır. Hər kəs adətən, nə qədər yaxşı insan olursa olsun, biznesə girəndən sonra rəqabətdən xoşlanmır. Bu hamısı, hamı bunu çox yaxşı bilir. İstəyir ki, malı ən yaxşı bu satsın, ən yüksək qiymətdə bu satsın. Siyasətçi bu mövqədə olandan sonra, nazir bu mövqədə olandan sonra çox rahatlıqla öz rəqiblərini ortaya vurur, sıradan çıxardır. Məsələn, çox rahatlıqla. Vergi onu yoxlamağa gəlmir, misal sizə verin, deyim də, məsələn. Azərbaycan reallığını danışır. Dövlət satın almalarda o qalib olur, məsələn. Yox, xaricdə olsa, yəni xaricdə hesabatlıq var, şəffaflıq var, qadağalar var. Yəni, əgər onlarda bu prinsiplər, qanunlar, qaydalar olmasa, onlarda da eyni şey baş verib gedər.
Maraqlıdır Fərad bəy. Son aylara qədər heç zaman Xarici İşlər Nazirinin oligarx olması gündəmdə olmazdı. Məsələn, Eldar Mahmudov artıq hakimiyyətdə deyil, artıq 5-ci ildir də, 2005-ci ildən hakimiyyətdə deyil, Milli Təhlükəsizlik Naziri deyil. Amma Eldar Mahmudovla bağlı aşağı-yuxarı bəllidir. Və bugün onun övladlarının adına Londonda mülklərin ortaya çıxması, şirkətlərin ortaya çıxması bizim üçün bəlkə də qeyri-adi səslənmədi. Amma Elmar Məmmədyarovun övladlarının adına New York'da mülkün ortaya çıxması, Əbülfəz Qarayev keçmiş artıq Mədəniyyət Nazirinin adına ortaya çıxması belə bir insanlarda düşüncə yaradır, belə bir sual formalaşdırır ki, indiyə qədər bunlar bəlli deyildimi bunların belə deyək, korrupsiya ilə məşğul olmaları, bunların xaricdə mülk almaları. İndi özəlliklə Xarici İşlər Naziri üçün bu keçərli deyil. Mən belə başa düşürəm. Elmar Məmmədyarovun vəziyyəti biraz fərqlidir. Mən deyim sən necə. Elmar Məmmədyarov işlədiyi sahə üzrə korrupsiya batma ehtimalı digər nazirlər qədər deyil. Yəni, əlində konkret iqtisadi resurslar azdır. Azdır. Məsələ, baxın, da, Mədəniyyət və İncəsənət Toki Nazirliyində işləyən bir şəxs hər hansı bir tarixə abidəni korrupsiyon vasitə ilə birisini kirayə verə bilər. Orada orada restoran açar ki, belə şeyin bir şahidləri oluruq, məsələn, Bakı şəhərinin özündə də. Hətta biz eksponatların satılmasını belə eşitdik. Yəni, onda bu imkanlar çoxdur. Elmar Məmmədyarov da bu imkanlar o qədər çox deyil. Amma necə ola bilərsə, deyim, məsələn, Elmar Məmmədyarov öz vəzifəsindən necə su istifadə edə bilər? Deyək ki, oğlunun adına bir şirkət var. Dövlət satın almalarda tenderlərin udulmasında. Məsələn, bu özünü göstərə bilər. Və böyük ehtimalını göstərmiş ola bilər, bilmirəm, araşdırmamışam, araşdırmaq lazımdır. Məsələn, yaxın qohumların adına onun şirkətlər varmı və onlar dövlət satın almalarında iştirak edib, məsələn, oradan özlərinə bir pul götürə biliblərmi? Bu, sizə deyim ki, korrupsiyon sxemalar ən çox da dövlət satın almalarda ortaya çıxır, korrupsiyon sxemalar. Məsələn, Akord inşaatdan danışa bilərik, Akorddan. Əlbəttə. Akord Azərbaycanda bir çox körpünün tikisində iştirak edib. O körpülərin tikintisi əslində tenderlə verilməli olduğu halda bunlar adın qoyublar ki, təcili bir hal yaranıb, təxirə salına bilməz hal yaranıb, onun üçün tender keçilmədən birbaşa satın alma metodu ilə müqaviləni bağlayıb Akord inşaatla. Ki, təbii ki, bu absurddur yəni, cəfəngiyyatdır bu. Yəni, nə olub, nə təcili şeydir, bir 6 ay əlavə vaxtdır. Nə özəlliyi var idi Akordun sizcə? Heç nə məsələ deyim, böyük ehtimalla 5 milyon manata başa gələn körpü, bunlar tikiblər 20 milyon manata, böyük ehtimalla. Ki, məsələ, o köhnə Ramstorun, ilk Ramstorun yanındakı körpüdən mən danışıram, o Keşlə yolunda olan körpüdən. Ora tikildi, söküldü, bir daha tikildi. Görürsünüz ki, proyektləndirməsi düzgün aparılmayıb. Amma təbii ki, bu tikinti hamısı dövlət büdcəsindən aparılıb. Və sadəcə məsələ deyim, bu deyil, bu bir çox yerdə bu belə olub. Yəni, Azərbaycanda körpülərin tikintisində ciddi nöqsanlara yol verilib və pul yenisi də böyük ehtimalı hamısında olub. İndi əlimə dəqiq sənədlər yoxdur, gəlir çıxarılıb baxasın, amma çıxarılıb baxsanız görəcəksiniz ki, astronomik rəqəmlər var bunların çox. Yəni, artıq Azərbaycan üçün korrupsiya adi bir hala çevrilir. Çox təsadüfi 180 artıq ölkənin içərisində biz korrupsiya indeksində 126-cı yerdik, ötən həftənin məlumatıdır və üst-üstə də bu məmurların adına bu mülklərin ortaya çıxması haqlı olaraq cəmiyyətdə qəzəb yaradır. Baxın, mən sizə eyni zamanda bir optimistik proqnoz deyə bilərəm. Biz mən onu həs hökumətdən gözləyirəm əslində. İndi bir azərbaycanlı düşünə bilər ki, biz 186 arasında bəlkə 186-cı olmalıyıq, düşünə bilər. Mən. Bu niyə belə deyil? Xüsusilə asan xidmətin yaradılması ilə xırda səviyyədə rüşvət aradan götürülüb xırda səviyyədə. Əvvəllər bu da var idi. Məsələn, pasportların alınmasında, overdə nələr çəkirdi, hamı əziyyəti bilirdi. Amma yuxarı səviyyələrdə bu yenə var. Sədən bunun niyə gecikməsinin səbəbini mən sizə izah edə bilərəm. Məsələn, mən özüm hökumətdən sıx-sıx da bunu dilə gətirirəm. Bəzi reformaların aparmasını tələb edirəm, istəyirəm. Və onu atmadığı müddətcə bu icra başlarının tutulmasıdır, Mədəniyyət Nazirinin işdən alması falan. Mən bunu şey göstərəm, yəni gözə pərdə asmaqdır. Bunlar nələrdir? Yəni bunlar imitasiyadır. Bunlar imitasiyadır, bəli. Fərad bəy, gerçəkdən o qədər ağrılı mövzudur ki və suallar da çoxdur. Mən istəyərdim hələ söhbətimizin bu yerində bir sorğunu sizin nəzərinizə çatdırım. Dünəndən, yəni birinci saat olar, kanalın üçün olaraq belə bir sorğu keçirmişik. Son günlər bəzi vəzifəli məmurların ölkədən xaricdə bahalı mülklərin olduğu ortaya çıxıb. Sizcə həmin məmurlarla bağlı hansı ölçü götürülməlidir? Bir hüquqşünas ki, istərdim ki, ictimai rəyi də siz dəyərləndirəsiniz. Həmin əmlakları dövlətə qaytarsalar, bağışlanmalıdırlar 3%. Vəzifədən dərhal uzaqlaşdırılmalı və əmlak müsadirə edilməlidir 5%. Vəzifədən qovulmalı, həbs edilməli, əmlak da müsadirə edilməlidir 83%. Nə vəzifədən çıxarıb həbs etmək, nə də əmlakı müsadirə etmək olmaz 1%. Məni maraqlandırmır 7%. Yəni,
deməli 4000-ə yaxın respondent burada rəis sorğusuna iştirak edənlərdən. Siz onu Facebook-da eləmisiniz? Xeyr, YouTube-da kanalımız yani YouTube olaraq YouTube izləyiciləri arasında 83% belə bir fikir qoyur ki, vəzifədən qovulmalı, həbs edilməli, əmlakla müsadirə edilməlidir. Hüquq nə deyir? Hüquq ictimai rəyə üstə düşürmü? Sizə deyim ki, əslində sizin ictimai rəyiniz çox düzgün deyil. İcazə verin bunu. Düzəlişi verim, səbəbini deyim sizə. Kanal 13-ün abunəçiləri müəyyən bir siyasi təfəkkürə sahib insanlardır. Mən isə inandırım ki, o məsəl orada o sayı var 7%, yəni vecimə deyil. Küçədə belə vecinə olmayan insan sayısı çoxdur. 7%-dən daha çoxdur. Onun kanal üçün abunəsi deyil. Onlar sizin sorğunuzu görməyiblər. Yəni daxili auditoriyaya baxmayan sizin, insanlar bizə baxır. Bunu mən anladım. Ya başa düşünsə, o sizin baxıcısının, baxıcıların düşüncəsi odur. Amma təbii ki, onlar haqlı olduğu məqamlar var. İnkar olmazdır bu. Bunlar nələrdir? Əslində o bəyannamə formasının hazır olmaması o demək deyil ki, bu şəxslərin məsuliyyəti cəlb etmək olmaz. Bunun üçün sadəcə baş prokuror və indiyə kimi heç bir iş görməmiş korrupsiya ilə mübarizə idarəsi bu işin üstünə düşməlidir. Yəni bu işi aparmalıdır. Məsələ Rövinə Abdullayevdən soruşulmalıdır ki, sənin oğlun qolunda 2 milyon evroluq saat nə gəzir? Məsələn, bu soruşulmalıdır. Sonra məsəl məmur övladların bahalı maşınları var. Onlardan soruşulmalıdır. Onlar necə hardan bu maşınları sürürlər? Kim soruşmalıdır bax bunu? Onda baş prokuror. Prokurorluğun isə səlahiyyətlərdir. O konkret olaraq korrupsiya mübarizə idarəsi. Korrupsiya mübarizəsi nə işlə məşğul olursa deyim, şirkətlərdə ki, dövlət büdcəsi ilə heç bir əlaqəsi yoxdur. Şirkətlərdə pul talayan, pul mənimsəyən insanlarla məşğul olur. O da cinayətdir, amma başqa bir cinayətdir. O mənimsəmə və israf etmə cinayətidir. O yerinə görə dələt uzluq cinayəti, o korrupsiya cinayəti deyil. Korrupsiya cinayəti publik pulların israf edilməsi, mənimsənilməsidir. Bizdə korrupsiya mübarizə var adına, yəni bu pərdəni, bu teatrı yaratmaq üçün özəl sektorla, dələt uzluqla və mənimsəmə cinayətlərlə məşğul olurlar. Adını qoyurlar, korrupsiya bu deyil. Korrupsiya publik sahədə ictimaiyyətin maraqlarını toxunan pulların yeyilməsi ilə bağlı aparılan olan hadisədir və o araşdırmalıdır. Fərad bəy, ötən ay, əslində artıq 5 aydır, Axstafa İcra Hakimiyyətinin, Neftçala İcra Hakimiyyətinin həbs olunması, xüsusilə Dövlət Təhlükəsizlik Xidmət səviyyəsində və onların otaqlarına baskın edilməsi və ortalığa faktların qoyulması, pul vəsaitlərinin çıxması bir sözlə. Korrupsiyada ittiham olunublar, dövlət əmlakını mənimsəməkdə, hətta yardımları mənimsəməkdə ittiham olunublar. Bəs sizcə hakimiyyətin bu addımları korrupsiyaya qarşı mübarizə kontekstində mi dəyərləndirilməlidir? Əgər elədirsə, bu proses hara qədər gedə bilər? Yox, elə deyilsə, bunun gerçək mahiyyəti nədir? Rüfət bəy, bilməm, diqqət elədiniz yoxsa? Yox, mən hər cür iddia iləri sürən insan deyiləm. Hələ o konspirasiya teoriyalarına gedən insan heç deyiləm. Mən ancaq işin görünən və dəqiq söz deyilə biləcək tərəfləri haqqında danışıram. Məsələ, dedim ki, qanunda müddəa var, fərman göstəriş verib, amma bəyannamə forması hazırlanmır. Bu ciddi bir qüsurdur. Mən bunu açıq deyərəm. Və çünki bu ortada bilinən bir şeydir. İndi bu icra başçıları niyə vurulması ilə bağlı siz mənə desəniz ki, bu islahatdır. Mən 100% deməyəcəm bu islahat deyil, bu 100% imitasiyadır. Amma böyük ehtimal imitasiyadır derim. Niyə? Niyə? Çünki o qədər korrupsiyaya qalıb kənarda, bu bir. İkincisi, deyək ki, mən səhv edirəm. Deyək ki, hökumətin əlində sübut yoxdur, dəlil yoxdur bunların korrupsiyaya olduqlarına dair. Yenə qayıdacaq o məsələ. Nəyə görə dövlət qulaqçılarının əmlak və gəlir bəyanatı forması hazırlanmır? Hazırlayın bu formanı, çıxardın qoyun icra başçılarının qabağına, buyursunlar izah eləsinlər, onların mülkləri hardandır. Və gələn ildə o, mülkündə artış olanda onun və yaxud yaxın ailə üzvləri, onu da izah eləsin bu mülkdə hardandır. Buyur, onların sübut keçər. Yəni, baxın, korrupsiyalı mübarizə o şəkildə olmalıdır. Münfərid bir-iki nəfəri tutmaqla deyil, bu korrupsiyalı mübarizə deyildir. İkinci məsələ, baxın, hesabatlılıq olmadan oğurluğun qarşısını almaq mümkün deyil, şəffaflıq olmadan. Yəni, siz istədiyiniz qədər icra başlığını tutun, o yenə oğurlamağa cəhd eləyəcək. Bir, onun həm seçilməsində problem var, yəni ora ləyaqət əsasında deyil, yəni işini görməyə layiq olanları deyil, siyasi sədaqət əsasında gətirirlər. Yəni seçkini saxtakarlaşdır dediniz insanı saxtalaşdırır. Ondan sonra biləndə ki, hökumətin ona borcu var, çünki onu seçki saxtalaşdırıb onun üçün. O adam başlayır yeyinti ilə məşğul olmağa. İddialar böyüyür. İddialar böyüyür. Yəni deyirlər ki, mənə kim necə toxuna bilərlər? Məsələn, mənim hesabıma parlament formalaşıb, mənim hesabıma prezident seçilir. O adamı bu şəkildə, yəni artıq korrupsiyon bir sxemada artıq öz rolunu almağa başlayır. Onun üçün şəffaflıq və ictimai nəzarət olmadan bunların fəaliyyətinə
mümkün deyil, istəyiniz qədər cəzalandırın, bunlar məsələ orduğa əl atacaqlar, əl atacaqlar. Aynen. Mən əvvəlsə bir şey edim, sizin üçün bir sevindirici xəbərim var. Buyurun. Hökumət bir yerdə məcbur qalıb başa düşəcək. Bu ola bilsin İlham Əliyev hökuməti olar, ola bilsin başqa bir hökumət ola bilər. Başa düşəcək ki, biznes leqallaşdırılmalıdır, biznes leqallaşdırılmalıdır. O 82%-ləri əllərindən almalıdır, təbs olmalıdır falan filan. Böyük ehtimalla o proses olmayacaq, mən sizə dəqiq deyim. Yəni Azərbaycanda siz çirkli pullarla əmlak əldə etmiş insanları hamısını tutmaq istəsəniz, çox, bəlkə çox insan tutmalı olarsınız. Çünki bu rüşvət mexanizminin içində bir çox insan batır. Bunun əvəzində nə olmalıdır? Bunun əvəzində ortada olan mal, mülk, biznes leqallaşdırılmalıdır. Yəni deyiləcəklər ki, yaxşı, bu sənin ki, sənindir. Siyasətçiləri o kleptokratik yönetimi siyasətdən çıxardacaqlar, kleptokratları. Yəni biznesdə qalmaqsan, get biznesə və sən siyasətdən uzaqlaşmalısan. Arada bunlar publik qınamaya da məruz qalmalıdır. Məsələn, yəni biz deməməliyik ki, halal xoşun olsun. Yəni cinayət məsuliyyətinə qədər olan bütün qınanma. Bax, mən sizə bütün məsuliyyətləşdirmə olacaq. Bu cinayət məsuliyyət cəlb etmə müddətləri var. Zaten 10 il əvvəl adamın aldığı korrupsiya rüşvətə görə onu bugün istintaqa cəlb etməyiniz mümkün olmayacaq. Aynen. Yəni qanunu da dəyişsəniz belə retroaktiv qayda onu tətbiq etmək geriyə mümkün deyil. Və müstəqil məhkəmə sistemi formalaşmalıdır. Çünki mülkiyyətin qorucusu müstəqil məhkəmə sistemi olacaqdır. Fərad bəy, prezident tərəfindən təyin olunan məhkəmə necə müstəqil ola bilər? Bəlkə konstitusion dəyişikliklər olmalıdır bu sayda. Prezident qanunvericilik bazası da prezident birisi necə? Prezidentin istəyi olsa, o müstəqil məhkəmə sistemi formalaşdırması üçün təkan yarada bilər. Necə? Hakimlərin seçilməsində, prosesində o müstəqil hakimləri seçsə, o müstəqil hakim sonra prezidentin dedil oturub durmayacaq ki. Başa düşürsünüzmü? Məsələn mən. Məni kim təyin edirsə eləsin, mənim yerinə işləyəcəyim qaydalar var, onlar ətrafında işləyəcəm. Yəni mən həmişə belə olmuşam, həmişə belə olacağam. Mənim kimi insanlar var. Yəni fərqi yoxdur bizim kim təyin elədi. Mənim bir vəzifə təlimatım var ki, vəzifə təlimatı mənim hakimlər və məhkəmələr və hakimlər haqqında qanundur. Konstitusiyadır, digər qanunverici aktlardır. Mən onlara görə işləyəcəm. Və mənim qüsurumu tapırlarsa, bugün o qanunlara görə qüsurlarımı tapsınlar. Yoxsa mən təbii ki, telefonla falan filan şey yerinə yetirən deyiləm. Aynen. Amma bir məsələ daha var. Niyə hökumət bunu tam hazır deyil? Onu sizə izah edeyim. Hökumət hazırda müstəqil və ciddi bir biznesin ortaya çıxmasından qorxur. Qorxur ki, ondan sonra onun alternativi olan, ona müxalif olan bir siyasi qüvvə onlara dəstək verə bilər. Aha. Ona dəstək verə bilər. Müstəqil məhkəmə sistemi həmin o ciddi biznesin təminatı olacaq, bilirsinizmi? Onun üçün müstəqil məhkəmə sistemi də yaratmır. Çünki onlar ikisi bir-birinə bağlıdır. Müstəqil məhkəmə sistemi ilə həmin o müstəqil biznesin yaranması. O ikisi çox investor niyə gəlmir Azərbaycana? Niyə gəlsin ki, ölkədə müstəqil məhkəmə sistemi yoxdur? Investor bilir ki, onun investisiyası siyasətçilərin iki dodağı arasındadır, onun talehi. Yəni qanun qayda ilə deyir ki, hüquqşünas olsun, desin ki, ay hüquqşünas, bax işi yaxşı gör. Elə fəaliyyəti göstərir ki, mən sabah malını, mülkümü burada itirməyim. İqtisadçıları tutsun və s. və ələxir. Yəni gəlsin burada pul qazana bilsin. Bu mühit olmadığı üçün bura gəlmək istəmir ki, zaten Covid pandemiya falan dövründə zaten iqtisadi durğunluq var. Fərad bəy, mən istəyərdim ki, bu iyun ayının 1-də Gənclər Təhsil Nazirliyində etiraz etdilər və həbs olanlar da var içərisində Rüstəm bəy səhv etmirəmsə. Mən istəyərdim bu məsələni bir hüquqi yönündən də dəyərləndirək. Verişimizin də sonuna çox qalmayıb. Gerçəkdən pandemiya dövründə universitetlər bağlıdır. İndi bəzən onlayn təhsil var, bəzən yoxdur. Aha. Belə bir dönəmdə siz gənclərə haqlı bilirsinizmi? Yəni təhsil haqqının demirəm tam ləğv olunması, azaldılması ilə bağlı tələblərində gənclər haqlı deyilmi sizcə? Yaxşı sual soruşursunuz. Baxın, gənclərdə təbii ki, haqlılıq dərəcəsi var və bu inkar olunmazdır. Hı-hı. Mən heç vaxt bir tərəfi tam onun tərəfini tutmuram. Məsələn, deyə bilərsiniz ki, indi dərslər onlayn olub, xidmət yenə göstərilib və tələbələr də bununla xidmətdən imtina eləməyiblərsə nə olacaq? İndi bu normalda baxın, bunların təhsili ki, pulu olduğuna görə müqavilə əsasındadır təhsili. Və bunların müqavilə tip müqavilə formasındadır, Nazirlik Komitəsinin təsdiq olmuş müqavilələrdir falan filan. Bu müqavilələrdə təbii ki, distant təhsil haqqında bir qeyd yoxdur, müqavilələrdə yoxdur. Bu bir ikincisi, force major halıdır. Force major halında, epidemiya force major halıdır. Nə universitetlərin tələbəyə dərs demək öhdəliyi qalır, nə də ki, tələbənin bu dərs qarşılığında, bu dərsin olmaması qarşılığında universitetdə pul ödəmək öhdəliyi qalır. Force major tərəflərin, hər iki tərəfin öhdəliyini aradan qaldırar. Və heç bir tərəfin təqsiri olmadığı qəbul olunur. Lakin bu vəziyyətdə dövlət mən onlayn dərs keçirəm desə və tələbə də bu dərsə gəlsə, bu nə olacaq? Baxın, tələbə qeydsiz, şərtsiz bunu qəbul eləsə, xidməti qəbul eləmiş saylar,
və müqavilə şərtlərində dolayı şəkildə qəbul etmiş sayılar. Qeydsiz, şərtsiz bunu qəbul etsə. Amma onlar qəbul etməyib. Amma bunu qəbul etməsə, bu tələbə üçün öhdəlik yaratmayacaq. Bu, çünki baxın, bunu gücləndirən bir başqa amil də var, yəni düşüncə var, o da nədir? Bütün dünyada distant təhsil daha ucuzdur. Şübhəsiz. Yəni, üzrə təhsilin qiymətinə baxın, bir-birdir, eyni qurum distant təhsil verir, o daha ucuzdur. Məncə, belə deyək, Qızıl Ortanı Təhsil Nazirliyi təhsil haqlarını ən azı yarıya indirə bilərdir. Razıyam, razıyam. Yəni, yarıya indirsəydi, bu çox ağlabatan bir, elə bir ki, məbləğ olardı ki, yarı-yarıya indirmişəm. Universitetlərin ayaqda qalması üçün, yəni baxmayaraq ki, ölkədə... Onlar büdcədən maliyyələşən universitetlərdir çox olsun. Büdcədən maliyyələşirsə, bu yenə də dövlətin öhdəsinə düşən bir missiya idi və dövlət bu məsələdə təhsil nazirliyi olaraq dövlətin bir təmsilçisi kimi bu məsələdə gənclərin üzərinə getmək yox, bu məsələnin hüquqi yolla... Mən sizə bir şey deyim, gənclər üzərinə getmə məsələsində. İndi bu krizlərin idarə olunması prosesi vardır. Bu bir kriz, bunu qəbul edəsək ki, gənclər gəlib təhsil nazirinin qabağını toplaşıbsa. İndi bazən deyirlər ki, nə bilim, dövlət vətəndaşın yanındadır. Yəni, bu şəkildə vətəndaşın yanında olunmur. O 15-20 nəfər orada bir ixtişar törədəsi deyildi. Onlar içəriyə qəbul edib, çay verib, çay təklif edib, söhbətləşib, maliyyə çətinliklərini, bürokratik çətinlikləri izah eləyəndən sonra, hətta mən sizə inandırım ki, bəlkə də yalancı vəd versələr. Yalancı vəd əslində bu etik deyil təbii ki, amma müəyyən qərarların alınması ciddi bürokratik əngəllərdən asılı olur. Bəzən bir qərar məsələn Nazirlər Kabineti almalıdır. İndi bu təhsil nazirliyindəki bir insan, məsələn şöbə müdürüdür, görüşür tələbə ilə. O Nazirlər Kabinetinin səlahiyyətinə girən məsələni həll etməsi mümkün deyil zaten, sizə deyim, mümkün deyil. Ancaq ki, məsələn təklif verə bilər. Yəni, bu adamlar bunu eləmək əvəzinə, məsələn, demək yəzər ki, biz sizin məsələnizi kiməsə təqdim edərək, o həll eləyər, eləyər, eləməsə artıq bizlikdir, biz onu eləyə bilməyəcəyik. Durub bu məsələdə uşaqlara inzibat həbs vermək düzgün deyil axı, yəni. Bir, o proporsionallıq söhbəti vardır o hüquqda, proporsional bir tədbir deyil. Yəni, uyğunluqdur, adekvatdır deyil əslində. Hər kəs, İlham Əliyə daxil olmaqla, bu millətin gələcəyə qarşısında öz məsuliyyətini dərk etməlidir. Bu dünyanı heç kim tutub getməyəcək. Yaş keçir, yaş ilərləyir. Biz gedirik, yenimizə başqa yeni nəsillər gələcəklər. Bizim hamımızın funksiyamız. Mən özüm vətəndaş sayıram. Mən sizi də vətəndaş sayıram. Yəni, bizim idarə etmədə az da olsa bir rolumuz var. Şübhəsizlə. Ölkədə 6 milyon seçici varsa, mən o 6 milyonu, yəni 1/6 milyon hakimiyyət daşıyıcısıyam mən. Və mənim kimi insanlar da eyni fikirdə olan insanlar. Bu ölkəni idarə etməsində söz sahibiyik əslində. Və mən də istəyirəm ki, hakimiyyətdə kimin olmasından asılı olmayaraq, yap, hökumət daxil olmaqla. Başa düşməlidir, ölkədə siyasi qurumlar formalaşdırılmalıdır. Siyasi qurumlar parlamentin özü gücləndirilməlidir. Parlamentin özü səlahiyyətləri, parlament icra hakimiyyəti qarşısında check and balances, yoxla və tarazda sistemini gütməlidir. Korrupsiyaya qarşı çox ciddi mübarizə elan olmalıdır. Və siyasətin özü, dövlət qulluğun özü etik olmalıdır. Dövlət qulluqçusu həyatını gizlətməməlidir, maliyyə gəlirlərini gizlətməməlidir. Məsələn, Angela Merkelin evini hər kəs bilir, dillərə dəstanlı. Sadə bir evi var. Niyə Elman Məmmədyarovun oğlunun 4 milyon dolları çıxsın Elman Məmmədyarov, desin ki, mənim oğlum biznesi var. Gedib Kaliforniya startup qurub, filan qədər qazanıb, ev də alıb, halal xoşudur. Biz də deyək ki, halal xoşudur, ən yaxşı olandır belə, yaxşı biznesmendir. Biz onu deyək Amma Xarici İşlər Nazirinin sözçüsü deyir bu şəxsi məsələ. Yox, o təbii ki, qanunsuz sözdür. Şəxsi məsələ deyil, tam-tamına publik məsələdir. Tamam. Bir nazirin bütün gəlirləri hamısı publik məsələdir. Baxın, bir misal vermişsin. Nazirin özü və yaxud övladı gerib tətil vaxtı kazinoda xərclədiyi pul da publik məsələdir. Bəli, çünki onun gəlirləri publik büdcədən formalaşır. Açıq və şəffaf olmalıdır. Çox təşəkkürlər Fərad bəy. Problemlər çoxdur, amma çox. Təbii ki, vaxtımız da az oldu. Amma bu mövzuya yenə də qayıdacaq təbii ki. Əziz izləyicilər, bugünkü verilişimizdə tanınmış hüquqşünas Fərad Mehdiyev ilə ölkənin ötən ayda, xüsusilə may ayında yaşadıqlarımızı dəyərləndirdik. Azərbaycan gerçəkdən, Azərbaycan hakimiyyətinin mahiyyəti kleptokratikdirmi? Bax, bu suala cavab tapmağa çalışdıq. Sağ olun, sağlıqla qalın.